Və bizdə bilirsiniz ki, yeni reallıqlar yaranır və bu yeni reallıqlar çərçivəsində də bir çox işlər görülür. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov işğaldan azad edilmiş ərazilərdə yerləşən hava hücumundan müdafiə qoşunlarının bölmələrindən birində olub. Müdafiə Naziri ərazidə döyüş növbətçiliyi aparan çox məqsədli radiolokasiya stansiyaları, atıcı qurğular və digər döyüş vasitələrinə baxış keçirib. Müdafiə Naziri döyüş qabiliyyətinin yüksək səviyyədə saxlanılması, hava məkanımızın daha etibarlı qorunması və döyüş növbətçiliyinin keyfiyyətli təşkili və aparması ilə bağlı müvafiq tapşırıqlarını verib, bununla yanaşı yeni inşa edilmiş hərbi hissələrə baxış keçirən Müdafiə Nazirinə məruz olunub ki, deyədək müxtəlif istiqamətlərdə 9 modul tipli və 11 konteyner tipli hərbi hissə şəxsi heyətin xidməti və döyüş fəaliyyətinin təşkili eləcə də məişət şəraitinin təmin edilməsi üçün istifadəyə verilib. Hərbi hissələrdə görülən tikinti işlərinin gedişatını yoxlayan Müdafiə Naziri inşaat işlərinin keyfiyyətli aparılması və qısa müddətdə də başa çatdırılması ilə bağlı göstəriş verib.